Sumqayıt şəhərində dəhşətli yol qəzası baş verib. Hadisə Sumqayıt şəhərinin Məşədi Əzbəyov və Nizami küçələrinin kəsişməsində baş verib. Belə ki, 30 nömrəli müntəzəm xətti üzrə işləyən marşrut avtobusu əvvəlcə Toyota Prado markalı avtomobilə, daha sonra idarəetməni itirərək binaya çırpılıb. Yaralılar Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına çatdırılıb. Xəstəxanadan bildirilib ki, qəzada yaralananların sayı 42-yə çatıb. Sumqayıt şəhər polis idarəsinin rəisi Nəriman İmanov və Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov xəstəxanada yaralılara baş çəkib.